onu abuşun kraliçaşı adlandırırdılar 60-cı illərdə dünya qadınlarının ikonu hesab edilən jaklin chennedy 1929-cu ildə Nyu York yaxınlığında dünyaya gəlib 22 yaşında George Washington Universitetini bitirib yerli qəzetdə müxbir kimi işləməyə başlayıb 23 yaşında senator John Kennedy ilə tanış olur Birləşdirilş oğurların nişanlandıqlarını elan eləyirlər. 1953-cü ilin sentyabrında cütlüyün dəbdəbəli toyu baş tutur. Jacqueline öz gəlin paltarını bəyənməsə də, bu paltar sonradan dəb rəmzlərindən birinə çevrilir. Jacqueline-in nədilə yaşadığı elə ilk illərdə mütəmadi olaraq həyat yoldaşının xəyanətinə məruz qalırdı. Amma ilk övladlarının ölü dünyaya gəlməsi cütlüyü yaxınlaşdırır. 1957-ci ildə onların Caroline adlı qızları dünyaya gəlir. 3 il sonrasa onların John adlı oğlanları doğulur. 1961-ci ildə John Kennedy ABŞ-ın 37-ci prezidenti seçilir. ABŞ-ın birinci xanımı olan 31 yaşlı Jacqueline ilk olaraq Ağevə tarixi əşyaların alınması ilə məşğul olur. Amma onun canlı yayımda Ağevəni insanlara təqdim etməsi bu gənc birinci xanımı ABŞ-ın sevimlisinə çevirdi ona görə ona Emmy mükafatı da təqdim edildi. Jacqueline-in geyindiyi hər libas bütün dünyada dəbə çevrilirdi. O dəbi "Jackie stili" adlandırırdılar. Ağ evdə təbəbəli mərasimlər keçirən Jacqueline şəxsi həyatında xoşbəxt deyildi. Ərinin vaxtaşırı bir neçə qadınla əlaqəsi barədə xəbərlər yayılırdı. Bu qadınlardan ən məşhurusa Marilyn Monroe idi. Hətta deyilənə görə, Marilyn özü ağevə zəng eləyərək Jacqueline-ə əri ilə olan münasibətini etiraf eləmişdi. 1963-cü ildə Jacqueline 4-cü uşağını dünyaya gətirir. Amma vaxtından əvvəl doğulan uşaq cəmi 1 gün yaşayır. Elə həmin ilin noyabrında Jacqueline və Kennedy Teksas'a səfər eləyirlər. Həmin səfərdə baş prezidentinə suikast olunur. Ərinin başından vurulduğunu görən Jacqueline Avtomobilin baqaş hissəsindən onun sümüklərini yığmağa çalışırdı. Xəstəxanaya çatdırılan abş prezidentini xilas etmək mümkün olmur. Jacqueline-in əynindən çıxarmadığı qanının şəhrai kaşyumşa bütün abşda matəmin rəmzinə çevrilir. Dəfən mərasimində Jacqueline qəbr şanlığına qədər ərinin tabutu ilə birlikdə piyada gedir. Onun depressiyadan çıxmasına kömək olan şəxslərdən biri John Kennedy-nin qardaşı Robert Kennedy olub. Hətta onların arasında münasibət olması ilə bağlı xəbərlər də yayılıb. 39 yaşında Jacqueline Yunan iş adamı Aristotle Onassisə ərə gedir. Buna görə abışda onu xəyanətkar qadın adlandırırlar. Jacqueline ilə ailə qurduqdan 7 il sonra Onassis dünyasını dəyişir. 46 yaşında yenidən dul qalan Jacqueline müxtəlif nəşrlərdə redaktor kimi çalışır. 1994-cü ildə Jacqueline Lində limfoma xəstəliyi yaşçandır. Və ilə həmin il Obşin kraliça çaşı dünyasını dəyişir. Onu birinci əri John Kennedy-nin yanında dəfn edilir. Onların oğlu John 5 il sonra təyyarə qəzasında həlak olur. Hazırda Ağevin Şərq bağı Jacqueline Kennedy-nin adını daşıyır. Bu və ya bu kimi maraqlı məlumatları şəxsli dinləmək üçün məni izləməyi unutmayın.